BMW E39 M5 1998-ci ildən 2003-cü ilə qədər istehsal edilmiş, BMW-nin ikonik və yüksək performanslı sedan modellərindən biridir. Bu avtomobil BMW-nin mühəndislik və dizayn sahəsindəki zirvələrini təmsil edir və avtomobil sevərlərin və kolleksiyaçıların arzuladığı bir modelə çevrilir. Aşağıda E39 M5 haqqında bəzi möhtəşəm məlumatları təqdim edirəm. 1. Mühərrik və performans. Mühərrik BMW E39 M5 5.0 litrlik və 8 mühərriklə təchiz olunub S62. Bu mühərrik 400 A güc və 500 Nm tork istehsal edir. Sürət 0-100 km/saat, sürətlənmə təxminən 5-3 saniyədir. Maksimum sürəti isə təxminən 250 km/saatdır. Həssas idarə etmə. M5 xüsusi olaraq dinamik sürüş və idarə etmə üçün hazırlanmışdır. Bu model M seriyasının yüksək performans və çevikliyi ilə məşhurdur. Dizayn və istifadəçi təcrübəsi. Dizayn E39 M5 şık və həm də iddialı dizayna sahibdir. Bütün M modellərində olduğu kimi xarici dizayn çox yığcam və aerodinamikadır. Həmçinin daha geniş və aşağı bədən forması ilə digər E39 seriyalarından fərqlənir. İçərisi, daxili interyer yüksək keyfiyyətli materiallarla hazırlanmış, lüks və rahatdır. Dəri oturacaqlar, xüsusi M seriyası pedallar və qara dəri ilə işlənmiş panellər avtomobilin elit hissini vurğulayır. Xüsusi texnologiyalar və yeniliklər. Şassi və sükan. E39 M5 dinamik sükan və əlverişli suspansiyon sistemi ilə təchiz olunub ki, bu da sürücüyə yolda yüksək səviyyəli nəzarət və nəzakət təcrübəsi təqdim edir. Əlavə xüsusiyyətlər. M5 həmçinin qabaqcıl elektron təhlükəsizlik sistemləri ABS, ASC, anti-slip control və İBD elektron dayanma sistemi ilə təchiz olunmuşdur. İstehsal və kolleksiya dəyəri. İstehsal nömrələri. Yalnız 20,000-dən az E39 M5 modeli istehsal edilmişdir. Bu da onu çox nadir və kolleksiyaçılar üçün qiymətli edir. İlk istifadəçilər. Bu model həm də BMW-nin mühəndislik sahəsindəki mükəmməlliyini nümayiş etdirən avtomobil kimi məşhur olub. E39 M5 xüsusilə yüksək performans və sürüş keyfiyyətinə maraqlı olan avtomobil həvəskarları tərəfindən həssaslıq və inkişaf, ən yüksək istehsal keyfiyyəti. BMW mühəndisləri bu modelin hər bir detalını incəliklə hazırlayaraq performans və komfort arasında mükəmməl balans yaratmışdı. Mətbuatın rəyinə görə E39 M5 yol üstü canavarı olaraq təsvir edilib, həm gündəlik istifadə, həm də sürətli sürüşlər üçün mükəmməl balans təklif edir. E39 M5 zamanla daha